Hər vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bir daha hər birinizi İksəl İnternet Televiziyasının efirindən salamlayıram. Hər zaman olduğu kimi efirdə siyasi baxış verilişini izləyirsiniz. Əziz tamaşaçılar, dünyada baş verən siyasi hadisələr fonunda Azərbaycanda da tarixi günlər yaşanır. Bugün mövzumuzla bağlı studiyamıza qonaq dəvət etmişik. Qonağımızla gündəmi müzakirə edəcək. Studiyamızın bugünkü qonağı politoloq Şəbnəm Həsənovadır. Şəbnəm xanım, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Sağ olun. Şəbnəm xanım, qarşıdan xüsusi bir gün yaxınlaşır. Belə ki, aprel ayının 11-i ölkə başçısı Cənab İlham Əliyevə Azərbaycan xalqı növbəti dəfə etimad göstərərək məhz onu prezident kürsüsündə görməyi seçdi. Necə düşünürsünüz, bu illər ərzində ölkə başçısı İlham Əliyevin daxili və xarici siyasətinin kontrları nədən ibarət oldu? Bəli, Könül xanım, çox yerində və məqamında toxunacağımız bir məsələdir. Olduqca əlamətdar bir gündür 11 aprel tarixi və ümumiyyətlə biz bu tarixə nəzər yetirdiyimiz zaman heç şübhəsiz ki, Azərbaycanın müstəqillik əldə etdiyi günlərə qayıtmalıyıq və ən ələ xüsus da 1993-cü ildə Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevin yürütdüyü daxili və xarici siyasətə baxmalıyıq. Heç şübhəsiz ki, Azərbaycan müstəqillik əldə etdiyi günlərdən etibarən təəssüflər olsun ki, belə ifadə edərdim ki, mən Azərbaycan ərazi bütövlüyünün parçalanması, ərazi bütövlüyünə edilən təcavüz 1 milyonlardan artıq məcburi köçkün və qaçqın problemi ilə üz-üzə qalmış olub. Və təbii ki, Azərbaycanın xarici siyasətinə biz o dönəmlər nəzər yetirdiyimiz zaman bir mənalı şəkildə burada parçalanmış daxili və xarici siyasət görürdük. Çünki Azərbaycanda baş verən siyasi çəkişmələr, hakimiyyət uğrunda gedən deməli mübarizələr və yürüdülən siyasət heç bir halda Azərbaycan xalqının milli maraqlarına söykənmirdi və bütün bu proseslər Azərbaycanı sadəcə geriyə salırdı. Və belə olan məqamda Azərbaycan xalqı təkidlə ümumi lider Heydər Əliyevi hakimiyyətə dəvət etdi və mən bu gündən etibarən deyərdim, onun hakimiyyətə gəlməsindən sonra Azərbaycan tarixində intibah dövrünün başlanğıcı qoyulmuş oldu. Və əsas məsələ heç şübhəsiz ki, az öncə toxunduğum kimi Azərbaycan ərazi bütövlüyünün bərpa olunması, iqtisadi çətinlikdən ölkənin azad olunması, intibah dövrünə qədəm qoyulması və mən deyərdim ki, yürüdülən bütün siyasətin milli maraqlara söykənməsi məsələsi idi. Və bu illər ərzində Azərbaycanın daxilində olan bütün məsələlər uğurla həll olunduğu kimi əsas məsələ ondan ibarət idi ki, Azərbaycanın qonşu ölkələrlə münasibətləri normallaşdı. Bilirik ki, az öncə mən qeyd etdiyim kimi, qonşu ölkələrlə sizə münasibətlərimiz mənfi məcrdə deməli, inkişaf edirdi və Azərbaycanın beynəlxalq təşkilatlarla olan münasibətləri uğurla qurulmalıydı. Və bu illər ərzində ümumi lider Heydər Əliyev həm daxili siyasəti, həm də xarici siyasəti olduqca konstruktiv, balanslaşdırılmış və mən ifadə edərdim ki, bütün güc mərkəzlərinə bərabər uzaqla durmaqla bir siyasət həyata keçirmiş oldu. Və bu illər ərzində əsasən uğur ondan ibarət oldu ki, 1994-cü ildə əsrə müqaviləsi imzalanmış oldu və bununla da bütün ölkələr Azərbaycana etimad göstərməyə başladılar və sərmayə qoymağa başladılar. Ümumi lider Heydər Əliyevin bir sözü var idi ki, iqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Yəni, hər şeyin kökündə iqtisadiyyat dayanırdı. Və o illərdə heç bir dövlət Azərbaycana investisiya qoymaq istəmirdi. Çünki bilirik ki, hələ də Ermənistanla Azərbaycan arasında intensiv orada deməli, hərbi əməliyyatlar baş verirdi. Və belə olan məqamda təbii ki, stabillik əsas məsələ idi. Stabillik və təhlükəsizlik yaratmış oldu deməli, ümumi lider Heydər Əliyev. Və bu siyasi kursu davam etdirəcək bir şəxs lazım idi Azərbaycana və Azərbaycan xalqı əmin idi ki, onun siyasi kursunun layiqli davamçısı Prezident İlham Əliyev məhz o bu siyasəti uğurla hər tərəfli şəkildə davam etdirə bilər və uğurlu kadr idi olduqca bəli. Və 2003-cü ildə Azərbaycan xalqı ona etimad göstərdi və onu prezident kürsüsündə görmək istədi və bu illər ərzində atılan addımlar, əldə edilən uğurlar, siz baxın ki, Baku-Tbilisi-Ərzurum, Baku-Tbilisi-Ceyhan və mən deyərdim ki, dünyanın enerji siyasətində olduqca qlobal əhəmiyyətli bir layihə hesab olunan Cənub Qaz Dəhlizi layihəsi kimi olduqca uğurlu mega layihə reallaşdırıldı və əsas məsələ ondan ibarətdir ki, bu Azərbaycanın təşəbbüsü ilə baş tutmuş bir layihə idi və qeyd olunan, az öncə mənim qeyd etdiyim
iqtisadi zəminin, iqtisadi bünövrənin uğrunda, deməli, təməlində qurulan siyasət Cənab Prezident İlham Əliyevin vaxtında da eyni xəttdə davam etdirildi. Yəni, biz Azərbaycanı hər tərəfli güclü etməliydik. Güclü olmaqsa, təbii ki, reallıq ondan ibarətdir. Güclü iqtisadiyyatdan keçir, eyni zamanda xarici dövlətlərlə burada individual olaraq dövlətlərdən, eyni zamanda beynəlxalq təşkilatlardan keçir. Və illər ərzində Cənab Prezident Azərbaycanın münasibətlərini həm qonşu ölkələrlə, həm beynəlxalq münasibətlər sisteminin digər aktorları ilə və ələlxüsus da ATƏT, BMT, İslam Əməkdaşlıq Təşkilatı və son illərdə fəaliyyəti daha da nəzərə çarpan və Azərbaycanın, mən deyərdim ki, təşkilata qazandırdığı nüfuzla, nüfuzu daha da artan qoşulmama hərəkatı qismində özünü büruzə vermiş oldu və Azərbaycanın son illərdə qoşulmama hərəkatına sədrlik etməsi qismində biz görürük ki, Azərbaycanın gücü və nüfuzu daha da artmış oldusa, əsas məsələ ondan ibarətdir ki, beynəlxalq münasibətlər sistemində bu qədər dağınıq məsələlərin mövcud olduğu fonda Cənab Prezident göstərmiş oldu ki, balanslı siyasət Azərbaycanı regionda baş verən və baş verə biləcək bütün təlatümlərdən qoruyur. Və bu baxımdan da istər Rusiya ilə olan münasibətlərimiz, istər Avropa İttifaqı ilə olan münasibətlərimiz, istərsə də Amerika Birləşmiş Ştatları ilə olan münasibətlərimiz qarşılıqlı faydalı əməkdaşlıq prizmasından dəyərləndirildi, belə inkişaf etdirildi. Əsas məsələ ondan ibarətdir ki, beynəlxalq hüquqa söykənərək inkişaf etdirildi. Daxili siyasətimizə nəzər yetirdiyimiz zaman az öncə qeyd etdiyim kimi, təbii ki, burada iqtisadi tənəzzül var idi. Bəli, Azərbaycan, mən deyərdim ki, olduqca çətin regionda yerləşməsinə baxmayaraq, Azərbaycanı bu təlatümlərdən çıxartmağa Cənab Prezident qadir oldu və az öncə də qeyd etdiyim kimi, ümumi lider Heydər Əliyevin vaxtında, zamanında yürüdülən, uzaq görən siyasəti bizə miras qoyub getmiş olduğu siyasət məhz Cənab Prezident İlham Əliyevin zamanında uğurla deməli, inkişaf etdirildi ki, bugün biz ən sonda o zəfərin ən pik nöqtəsini yaşadıq və təbii ki, Qarabağ işğaldan azad olundu və əsas məsələ ondan ibarət idi ki, işğaldan azad olunmaqla biz onu kifayətlənmədik. Regionda yeni bir reallıq yaratdıq və bu reallığı legallaşdıra bildik, bütün aktorlara qəbul etdirə bildik. Cəmnəm xanım, günün əsas mövzularından biri də Brüssel görüşüdür. Bilirsiniz ki, Ermənistan üzərinə götürdüyü öhdəliklərə baxmayaraq, törətdikləri təxribatlar fonunda Brüssel görüşü baş tutdu və mən istərdim ki, görüş barəsində sizin də fikirlərinizi öyrənək, bizim üçün çox maraqlı olardı. Kiyon xanım, ümumiyyətlə biz nəzər yetirməliyik ki, illər ərzində Ermənistan Azərbaycana təcavüz etdiyi zaman qərb qurumları bu məsələyə birmənalı yanaşmırdı. Əsasən ermənipərəst mövqe tuturdu və biz illər ərzində əgər ATƏT-in Minsk qrupuna bir siyasi təsisat kimi toxunmalıyıqsa, tamamilə onların fəaliyyətsiz bir qurum olduğunu açıq şəkildə görmüş olduq. Və bu bütün çılpaqlığı ilə özünü nə zaman üzə vermiş oldu? 44 günlük vətən müharibəsində. Görün artıq məsələ nə qədər, mən deyərdim ki, ədalətsiz bir mövqeyə çatdı ki, Fransa açıq şəkildə Ermənistanın tərəfini tutmuş oldu. Və burada Azərbaycan dövləti, Azərbaycan xalqı artıq ədalətsizliyə dözmədi və əsas məsələ ondan ibarətdir ki, 44 günlük vətən müharibəsi çərçivəsində biz beynəlxalq hüququn heç bir norma və prinsipini pozmadıq. Və bununla da bütün o dövlətlərə, bütün o tərəflərə, qurumlara göstərmiş olduq ki, atmış olduğumuz addımlar hüquq çərçivəsindədir. Yəni, zamanında bizim beynəlxalq hüquqa istinad etməyimiz bizim indi güclü olmağımızı şərtləndirmiş oldu. Və təbii ki, müharibə bitdi. Cənab Prezident bildirdi ki, biz baş verə biləcək bütün vasitəçiliyə, bütün təmaslara açıq. Çünki bizim alnımız açıqdır, biz tarixi ədaləti bərpa etmişik, biz hüquqa söykənərək ədaləti bərpa etmişik. Və Ermənistana hər zaman sülh təklifi ilə çıxış edirdi. Amma bildirirdi ki, bu sülh təklifləri daima masada dayana bilməz. Əgər Ermənistan dövləti bununla razılaşmasa, yaradılan reallıqla barışmasa, Azərbaycan öz gücünü artıracaq və bu həqiqətən də belədir. Azərbaycanın prezidenti birmənalı şəkildə bildirir ki, qardaş dövlət olan Türkiyənin müdafiə sənayesi inkişaf edir və biz ondan yararlanacağıq və yararlanırıq. Təbii ki, Azərbaycan dostlarını özünə daha da yaxınlaşdırır, amma diplomasiyanın qanunu ondan ibarətdir ki, düşmənləri deməli, tamamilə əgər məhv etməyə bacarmırsansa, ən azından onları minimallaşdırmalısan zərərləri. Bu ana qanundur. Və Azərbaycan təbii ki, bütün o əks istiqamətdə bizə dayanan qüvvələri neytrallaşdırmış oldu. Bu, Azərbaycan prezidentinin yürütmüş olduğu diplomasiyanın əsas uğurudur. Və biz görürük ki, vasitəçilik əsasən Rusiyadaydı. Amma son zamanlarda artıq Avropa İttifaqının vasitəçiliyi məsələsində özünü qabarıq şəkildə büruzə verməsinin bir canfəşanlığına şahid olduq. Və təbii ki, Azərbaycan dövləti bildirdi ki, əgər təmaslar olacaqsa, sülh prosesindən gedən yol olacaqsa, biz hər cür təmaslara hazırıq. Və
Ötən ilin 15 dekabr tarixində Avropa İttifaqının vasitəçilə bir görüş keçirildi. Bu görüş olduqca əhəmiyyətli bir görüş idi. Evet. Ermənistan tərəfi üzərinə öhdəliklər götürmüş oldu. Təbii ki, təsir olsun ki, Ermənistan dövləti bu öhdəliklərdən yayınır. Hı-hı. Amma Azərbaycan dövləti bütün aktorlara, bütün güc mərkəzlərinə qəbul etdirdi ki, bizim təklif etdiyimiz reallıqdan kənar bir reallıq mövcud deyil və Ermənistana 5 maddəlik bir paket təklif etdi. İlk öncə mən onu vurğulamalıyam ki, bizim təklif etdiyimiz paket Ermənistanın da milli maraqlarına uyğundur, Azərbaycanın da maraqlarına uyğundur. Yəni bu beynəlxalq hüquqa dayanan bir 5 maddəlik bir paketdir. Bəli. Və bunu da həm Ermənistan tərəfi bilir, həm də digər tərəflər bilir. Amma gəlin biz bunu reallığı da nəzərə alaq ki, hər bir dövlətin və yaxud da hər bir təşkilatın, hər bir güc mərkəzinin özünün də regionda maraqları var və bu maraqlar çərçivəsindən addımlar atır. Avropa İttifaqının vasitəçiliyi ilə ümumiyyətlə son keçirilən görüşü mən olduqca müsbət bir görüş kimi qiymətləndirirəm ki, belə ki, bir sözlə mən bunu ifadə edərsəm, bir cümlə ilə ifadə etmiş olarsam, bu sülh sazişinin imzalanmasına doğru atılan olduqca müsbət bir haldır. Yeah. Bilirsiniz ki, əsas məsələ ondan ibarətdir ki, Azərbaycanla Ermənistan arasında delimitasiya və demarkasiya məsələləri baş tutmalıdır və bununla bağlı işçi qrup formalaşmalıdır. Bunun istiqamətində aprelin sonuna qədər üzərlərinə məsuliyyət götürüblər. Və əsas məsələ ondan ibarətdir ki, Xarici İşlər Nazirləri səviyyəsində bir komissiya formalaşacaq və bu isə o deməkdir ki, artıq mən az öncə qeyd etdiyim bu vasitəli təmaslardan vasitəsiz təmaslara biz keçə bilərik. Yəni, əgər Ermənistanla artıq Azərbaycan arasında müharibə bitibsə, Azərbaycan qalib tərəfdirsə, mən düşünürəm ki, reallıq ondan ibarətdir ki, artıq heç bir vasitəçiyə ehtiyac yoxdur. Və siz xatırlayırsınızsa, son günlərdə Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'ndan belə bir açıqlama gəldi ki, artıq nə ehtiyac var vasitələrə? Aha. Və Azərbaycanla Ermənistan arasında bir tərəfli şəkildə bilavasitə daha doğrusu görüşlər keçirilsin. Mən düşünürəm ki, atılan bütün addımlar Azərbaycanın düşünmüş, deməli, xarici siyasətinin prioritet istiqamətləridir. Brüssel görüşü də onun tərkib hissəsidir və ümumiyyətlə bugün dünyada baş verən proseslər fonunda az öncə qeyd etdiyim kimi dağınıq nizamda cənab prezidentin güc mərkəzlərindən bərabər istiqamətdə dayanması və ən əsası Azərbaycan xalqının milli maraqlarını müdafiə etməsi, bəli, bax bu keçirilən görüşün də müsbət istiqamətdə sonlandığından xəbər verir. Bugün sülh sazişinin imzalanması Ermənistan-Azərbaycan arasında münasibətlərin normallaşdırılmasından keçir və yaxud da ki, burada nəzərə alınması hansısa digər bir faktorlar var mı? Son zamanların baş verən aktual prosesləri fonunda Könül xanım, bu olduqca yerinə düşən bir məsələdir və bilirsiniz ki, ümumiyyətlə cənab prezident hər zaman çıxışlarında bir sözü bildirir ki və dönə-dönə bu məsələyə qayıdır ki, təəssüflər olsun ki, dünyada eyni kökdən, eyni soydan olan xalqlar var, amma onlar bir-birinə qarşı antagonist mövqedə dayanırlar. Və zaman-zaman öz dövlətinin maraqları üst düşmədiyi zaman hətta ən gərgin formada eskalasiya baş verə bilir, hətta müharibələr olur. Və cənab prezident bildirir ki, Türkiyə-Azərbaycan modeli, qardaşlıq modeli elə bir əvəzsiz modeldir ki, dünyada buna bərabər bir nümunə yoxdur. Və əsas məsələ ondan ibarətdir ki, Türkiyənin Azərbaycanla atmış olduğu sinxron addımlar son illərdə daha da nəzərə çarpdı və bu beynəlxalq münasibətlər sisteminin digər aktorları tərəfindən də artıq qəbul olunur. Və Azərbaycanın yaratmış olduğu reallıq və o 44 günlük vətən müharibəsi çərçivəsində Türkiyənin Azərbaycanın yanında qətiyyətlə dayanması bütün məkirli qüvvələri badal etdi ki, bizdən kənarda dayansınlar, yəni bizim haqq işimizə qarışmasınlar. Və təbii ki, burada əgər münasibətlərin normallaşmasından gedirsə, mən burada mərhəli şəkildə toxunmaq istədim. Yəni, Türkiyə-Azərbaycan münasibətləri, Türkiyə-Ermənistan münasibətləri və Ermənistan-Azərbaycan münasibətləri. Ermənistan dövləti bir mənalı şəkildə artıq dərk etməlidir ki, az öncə qeyd etdiyim kimi, Azərbaycan və Türkiyə dövləti addımlarını sinxron şəkildə atır. Bu sadəcə regional məsələlərlə bağlı deyil. Bu eyni zamanda regiondan uzaq olan məsələlərlə bağlı da biz bunu reallığın şahidi ola bilərik. Və açıq biz bunu etiraf etməliyik ki, son zamanlarda da Türkiyə ilə Ermənistan münasibətlərinin normallaşması gedir və qarşılıqlı şəkildə xüsusi nümayəndələr təyin olundu. Və bu xüsusi nümayəndələrin təyin olunması, ilk görüşün keçirilməsi siz bilirsiniz ki, Moskvada başlamış oldu. Və amma əsas görünən məqam ondan ibarətdir ki, artıq az öncə qeyd etdiyim kimi ikili kontekstdə görüşlər baş verir. Çünki siz bilirsiniz ki, Antalya diplomasiya forumu da oldu. Bu Antalya diplomasiya forumunda Xarici İşlər Nazirləri bir araya gəlmiş oldular və bilavasitə şəkildə arada olan münasibətləri, arada olan problemləri
diskussiya etmək imkanı əldə etdilər. Və az öncə sizin qeyd etdiyiniz kimi, Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması sadəcə iki tərəfli kontekstdə deyil. Bu, eyni zamanda bir üçbucaq istiqamətində dəyərləndirilməlidir ki, bu arada həm Türkiyə, Ermənistan və Azərbaycan üçbucağı nəzərə alınmalıdır. Yəni, Ermənistan dövləti regionun güclü aktoru olan Türkiyə kimi bir dövlətə ərazi iddialarından əl çəkməlidir. Və biz buna şu şəkildə etiraf etməliyik ki, bugün Ermənistan dövlətinin konstitusiyasında hələ də Türkiyəyə qarşı ərazi iddiaları var. Ermənistan dövləti başa düşməlidir ki, Azərbaycanla sülh sazişinin imzalanması onun tərəqqisinə aparıb çıxardan yeganə yoldur. Bundan başqa bir yallıq mövcud deyil. Və eyni zamanda nəzərə almalıdır ki, Türkiyə ilə Azərbaycanın mövqeyi üst-üstə düşür, bütün atılan addımlar bərabər atılır və bunu sadəcə Ermənistan tərəfi qəbul etməli deyil. Bunu eyni zamanda Ermənistanın təxribatlarına havadarlıq edən, Ermənistanın haqsız mövqeyini havadarlıq edən digər qüvvələr də qəbul etməlidir ki, Azərbaycan haqq yolundadır, Azərbaycan çıxmış olduğu yola sadiqdir və bizim bu yaratdığımız reallıqda Azərbaycan xalqı Cənab Prezident İlham Əliyevin ətrafında sıxdır, səfərbərdir. Şəmdən xanım, ikili kontekstdə görüşə toxundunuz. Ümumiyyətlə, bu ikili kontekstdə görüşlər özü nədən xəbər verir? İkili kontekstdə görüşlər əsasən ondan xəbər verir ki, digər dövlətlərin maraqlarını deyil, hər iki dövlətin sadəcə öz maraqlarını, bilavasitə öz maraqlarını nəzərə almaqdan keçir. Təbii ki, belə olan məqamda regionda baş verə biləcək iqtisadi layihələr. Məsələn, biz bugün etimad quruculuğundan deyilmi söhbət açırıq? Etimad quruculuğu burada sadəcə siyasi müstəvidə olmalı deyil, burada iqtisadi müstəvidə olmalıdır. Və biz beynəlxalq praktikaya və yaxud da tarixə nəzəriyyət edilmiş zaman görürük ki, illərlə münaqişə qismində yaşayan dövlətlərin barışması üçün, sülhə gedən proses üçün əsasən iqtisadi layihələr reallaşmalıdır. Yəni, iqtisadi layihələrin reallaşması və yaxud da yekunlaşması həmin o dövlətləri çəkindirəcək ki, hər hansı bir eskalasiyaya getsinlər, deyilmi? Və bir olan məqamda hər iki dövlət iqtisadi maraqlarını təmin edərək siyasi müstəvidə o gərginlikləri aradan çıxarda bilər. Və Ermənistan dövləti əgər bu revanşist iddialardan əl çəkərsə, zamanında xatırlayırsanızsa, Ermənistanın Azərbaycana qarşı ərazi iddiası səbəbilə Ermənistan Baku-Tbilisi-Ceyhan kəmərindən, layihəsindən kənarda qalmış oldu. Ermənistan eyni səhvləri etməsə, bütün iqtisadi layihələrə qoşula bilər, regionda əməkdaşlığa qoşula bilər və bu da təbii ki, artıq bilavasitə görüşlərin intensivləşməsi və Ermənistanın regiona reinteqrasiya etməsi baxımından olduqca önəmlidir. Təşəkkür edirik Şərmən xanım ətraflı şərhlərə görə bir daha. Mən təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Bugün studiyamızda ölkə gündəmini politoloq Şəbnəm Həsənova ilə müzakirə etdik. Sağ olun əziz tamaşaçılar. Gələn görüşlərə dək.